Hər il 8 maydan sonra Şuşanın itkisinin anım gününün ardınca qələbənin qeyd edilməsi insanlarda bir növ psixoloji sarsıntı yaradırdı. Dünən itkidən danışıb ağlayıb bayısınmaq, bugün qələbədən bəhs edib öyünmək narahat ruhumuzu gönləndirdi. Şükürlər olsun ki, artıq vicdanən rahatıq, Şuşa sahibinin nəzarətindədir. 8 rəqəmi isə bizim üçün artıq işğal deyil, yalnız zəfəri simvolizə edir. Sabah da böyük payımız olan digər qələbəni qeyd edəcəyik. Alnı açıq, üzü ax. 8 may 2022-ci il. Bu tarix artıq bizim üçün məğlubiyyət yox, qələbə təqvimidir. 30 il əvvəl 1992-ci il mayın 8-də düşmən Şuşanı vətənimizin köksündən qoparmışdı. Üstündən 28 il keçəndən sonra 8 noyabr 2020-ci il Şuşanın düşmən tapdağından azad edildiyi şərəfli gün kimi tariximizə yazıldı. Və düz 1 il 6 aydır ki, qədim Azərbaycan şəhəri olan Şuşada öz tarixi sahibləri addımlayır. Bugün Şuşada yeni həyat başlayıb artıq. Azad nəfəs alır Qarabağın tacı. Həmişəki kimi sazlı, sözlü, qonaqqaralıdır. Cıdır düzündən dünyaya milli musiqimizin sədası yayılır. Şuşanın simvolu olan xarı bülbül bəzəyir torpağımızı. Vaqifin, Natavanın, Üzeyirin ruhu şaddır artıq. İndi bu qədim Azərbaycan şəhəri Türk dünyasının mədəniyyət paytaxtına çevrilib. Dünyanın gözü, diqqəti Şuşadadır. Bu mühtəşəm şəhərin azad olunması da özü kimi unikaldır. Bu unikal tarixi Azərbaycan əsgəri yazdı. Bir əlində bayraq, bir əlində silah sinəsini düşmənə sipər edərək azad etdi Şuşanı. Təbii istehkam olduğundan şəhərə hərbi texnika ilə girmək mümkün deyildi. Azərbaycan əsgəri qalın meşələrdən keçərək, qayalar dağlar aşaraq üzbəyüz döyüşdə məhv etdi düşməni. Şuşanın işğaldan azad edilməsi düşmənə vurulan ən böyük zərbə idi. Çünki düşmən hesab edirdi ki, Şuşanı azad etmək mümkün deyil. İndi biz onları elə toy tutmuşuq ki, onlar bu dərsi əbədi yadda saxlayacaqlar. Qəhrəman Azərbaycan övladları mükəmməl hərbi əməliyyat keçirərək, cəsarət, rəşadət, qəhrəmanlıq, güc, milli ruh nümayiş etdirərək Şuşanı işğalçılardan azad etdi. Şuşanın işğaldan azad olunmasının gözlənilməməsi relif cəhətdən və yol cəhətdən də ermənilərə yeniliyidir. Çünki xəritəyə nəzər salsaq, Şuşa Xankəndi istiqamətindən gedən yolla, yeganə yol Xankəndidən keçməklə gedən bir yol idi. Şuşa döyüşləri dağ döyüşü yanaşı ilə şəhər döyüşlərinin optimal yüksəkliyini göstərirdi. Bilirsiniz ki, şəhər döyüşlərində hər döngə, hər dalan, hər küçə düşmən üçün müdafiə səngəridir. Hərəkət edən qüvvələr üçün isə açıq bir maniyədir. Qarabağdakı tarixi qələbəmizin simvolu olan Şuşa bugün dünyanın diqqətində olan tarixi hadisələrə ev sahibliyi edir. Şuşadan dünyaya sülh mesajları verilir. Dünya Azərbaycanlılarının bir araya gəldiyi ünvana çevrilir Şuşa. Bugün alnımız açıqdır, bugün üzümüz gülür, bugün başımız dikdir və həmişə belə olacaq. Mən tam əminəm ki, bundan sonra Azərbaycan xalqı müzəffər xalq kimi əbədi yaşayacaq. Azərbaycan dövləti qalib dövlət kimi əbədi yaşayacaq. Biz öz torpağımızdayıq, bu torpaqda möhkəm dayanmışıq. Şuşa artıq təkcə mədəniyyət paytaxtımız deyil, eyni zamanda diplomatik bir mərkəzə çevrilir. Siyasi ideoloji bir mərkəzə çevrilməkdədir. Bundan sonraki mərhələdə isə Azərbaycan dövləti, qalib dövlət, Azərbaycan ordusu, müzəffər ordu, Azərbaycan xalqı, qalib xalq olaraq, əbədi olaraq öz tarixi torpaqlarında yaşayacaqlar. Bugün Qarabağın tacı olan Şuşada abadlıq, quruculuq işləri sürətlə davam edir. Milli bayramlarımız Şuşada bir ayrı təntənə ilə qeyd olunur. Bütün dünya bir daha görür ki, Azərbaycan xalqı sülh tərəfdarıdır. Bir daha görür ki, bu xalq yalnız qurub yaradandır. Öz tarixinə sahib çıxan, öz mədəni irsini qorumağı bacaran qalib xalq. Əhməd Məmmədov, ATV Xəbər.